Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakının Nəsimi rayonunda qanlı hadisə baş verib. Hadisə Kubinka ərazisində qeydə alınıb. Belə ki, 1998-ci il təvəllüdlü Niyaməddin Muradov ürəyindən bıçaqlanıb. O, kişini qadının əlindən telefon alaraq onu döyməsinin şahidi olub. Muradov dərhal həmin şəxsin bu əməlinin qarşısını almaq üçün qadını müdafiə etməyə çalışıb. O isə bıçaqla Muradovun ürəyinə zərbə endirib. Elə hadisə yerində dünyasını dəyişib. Nəsimi rayon prokurorluğu ötən gecə törədilən qətillə bağlı məlumat yayıb. Aparılmış araşdırmalarla 1999-cu il təvəllüdlü Bəxtiyar Qarayevin aralarında yaranmış mübahisə zamanı əvvəldən tanımadığı Niyaməddin Muradovun döş qəfəsinin sol yarısına bıçaqla xəsarət yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Nəsimi rayon prokurorluğunda cinayət işi başlanılıb. Bəxtiyar Qarayev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda istintaq tədbirləri davam etdirilir. Xatırladaq ki, Niyaməddin Muradov 44 günlük vətən müharibəsi iştirakçısıdır. O, Qubadlının azad olunmasına görə medalı ilə təltif edilib. Azərbaycan ordusunun Laçın rayonunda həlak olan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əsgər Samir Xudiyev və Tahir Əliyevə şəhid statusu verilib. Bu barədə Ağstafa və Sabunçu rayon icra hakimiyyətlərindən bildirilib. Qeyd olunub ki, qanunvericiliyə əsasən hər iki əsgər şəhid statusu alıb. Xatırladaq ki, avqustun 5-də Laçın rayonunda çətin relyefli ərazidə xidməti döyüş tapşırığını yerinə yetirərkən sıldırım qayalıqdan qopan qaya parçası Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əsgər Samir Səmədoğlu Xudiyev və əsgər Əliyev Tahir Çingizoğlunun üzərinə düşüb. Nəticədə əsgər Samir Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində həyatını itirib. Əsgər Tahir Əliyev isə müxtəlif bədən xəsarətləri alıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı cinayət işi başlanılıb və araşdırma aparılır. 1992-ci il Ermənistan işğalı nəticəsində Laçın rayonunun 13,8 min, o cümlədən Laçın şəhərində 1340, Zabux kəndində isə 100 ev dağıdılaraq məhv edilib. İndi ermənilər Zabux kəndində 30 il işğal altında saxladıqları evləri yandırırlar. Bunu deputat Vüqar Bayramov deyib. O bildirib ki, bu evlərin bir qismi işğaldan əvvəl Laçın sakinlərinin, digər qismi isə azərbaycanlıların dağıdılmış evlərinin yerində erməni lobisinin 2013-cü ildə inşa etdikləridir. 30 ilə yaxın azərbaycanlı evində qalan erməni ailələri avqustun 25-nə də tərk etməli olduqları ərazilərdə evləri yandırıb gedirlər. Rayonun işğalı nəticəsində bir şəhər, bir qəsəbə, 125 kənd, 13745 fərdi yaşayış evi, 48 sənaye, 63 kənd təsərrüfat obyekti, 109 təhsil, 142 səhiyyə, 217 mədəni maarif müəssisəsi, 460 ticarət obyekti, 30 rabitə qovşağı ermənilər tərəfindən dağıdılaraq yandırılıb, deyə o bildirib. Vüqar Bayramov Laçın rayonu, o cümlədən Laçın şəhəri və Zabux kəndlərinin yenidən qurulacağını qeyd edib. Çox tezliklə həmin torpaqların əsl sahibləri öz ata-baba yurdlarına qayıdacaqlar, deyə o əlavə edib. Bəzi media və sosial şəbəkə səhifələrində Bakı şəhər sakini Dilarə Bağıyevanın azyaşlı qızı Qurbanovanın ölüm faktı ilə əlaqədar qeyri-obyektiv araşdırma aparıldığı, qızının yaşadıqları binanın 13-cü mərtəbəsindən atası tərəfindən yerə atılaraq qəsdən öldürülməsi ilə bağlı səsləndirdiyi fikirlər yayımlanıb. Baş prokurorluqdan bildirilib ki, Dilarə Bağıyevanın ifadə və şikayətlərində, eləcə də sosial şəbəkələrdəki çıxışlarında qeyd etdiyi xüsusatlar üzrə mövcud cinayət işi çərçivəsində Nizami rayon prokurorluğunda müvafiq istintaq hərəkətləri yerinə yetirilib. İstintaqla Vahid Nadirovun yoldaşı Dilarə Bağıyevaya qarşı zorakı hərəkətlər törətməsi sübuta yetirildiyindən o cinayət məcəlləsinin 133.1 əzab vermə maddəsi ilə cinayət məsuliyyətinə cəlb olunaraq məhkəmənin hökmünə əsasən 1 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Baş prokurorluq tərəfindən rəsmi olaraq bəyan edilir ki, istintaqın hazırki mərhələsində Dilarə Bağıyevanın göstərdiyi xüsusatlar üzrə Vahid Nadirova əlavə ittiham elan edilməsi üçün kifayət qədər əsaslar müəyyən edilməyib. Hazırda iş üzrə istintaq hərəkətləri davam etdirilir. Nəticəsindən asılı olaraq qanuni qərar qəbul ediləcək, deyə məlumatda bildirilib.
Bir neçə gündür ki, ermənilərin Azərbaycan ərazilərində vandallığını sübut edən yeni foto və videolar yayılır. Reporta istinadla xəbər verir ki, bu dəfə ermənilərin Laçın meşələrinə od vurmalarını əks etdirən görüntülər yayılır. Onlar bu dəfə də heç bir beynəlxalq hüquqa əhəmiyyət vermədiklərini göstərmiş olurlar. Çünki meşələrin yandırılması birbaşa insanlığa qarşı qəsd, ekoloji terrordur. Görünür, şovinist düşüncəli ermənilərin özlərindən başqa kimsə düşündürmür. Tarixən özgə torpaqlarında məskunlaşmış ermənilər üçün bəlkə də bu bundan, terorizmdən və vandallıqdan daha asan nə isə yoxdur. Əslində, Azərbaycan ərazisində məskunlaşmış ermənilərin analoji hərəkətləri artıq adi hal alıb. Onlar 44 günlük müharibə ərzində də işğaldan azad olunan ərazilərdə çoxlu sayda əmlaka ziyan vurublar. Bu, ola bilsin ki, bir növ ermənilərdə psixoloji xəstəliyə çevrilib. Onların olmayan əmlakları, təbii sərvətləri tarixi sahiblərinə qaytarılması ilə barışa bilər və bu cür namərdcəsinə mübarizə aparırlar. Bundan əvvəl Laçın rayonu, Zabuq və digər ərazilərdə qanunsuz məskunlaşan erməni sakininin yaşadığı və od vurmasına dair görüntülər yayılmışdı. Onlardan biri barbar əməlinə kəndin Azərbaycana geri qaytarılması ilə izah edib. Evin azərbaycanlılara qalmaması üçün belə etdiyini bildirib. Xatırladaq ki, ermənilər avqustun 25-nə qədər Laçın şəhərini və ətraf kəndləri boşaltmalıdırlar. Köç prosesi artıq başlanılıb. Bu əsnada ermənilərin yaşadıkları evləri yandırmaları diqqət çəkir. Bu vandalizmin növbəti nümunəsi olmaqla yanaşı, həm də həmin evlərin ermənilərə məxsus olmadığını göstərir. Qarşı tərəf hər nə qədər tarixi saxtalaşdırmağa çalışsa da fakt faktlığında qalır. İnsan öz evini, öz yuvasını necə yandıra bilər? Azərbaycanlılar 30 il əvvəl bu torpaqlardan çıxarkən bir dənə də olsun evə ziyan vurmamışdılar. Çünki ora bizimdir. Ermənilər isə bu əməlləri ilə özlərini ifşa edirlər. Donbasdakı Lugan separatçılarının bir qrup silahlısı Donetsk üçün vuruşmaqdan imtina edib. Bununla bağlı separatçılardan ibarət bir qrup bəyanat yayıb. Donetsk Xalq Respublikasının ərazisində döyüşməkdən imtina edirik deyə bəyanatda qeyd olunub. Ukraynada Rusiyanın xüsusi xidmət orqanlarına casusluq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. RBK Ukrayna istinadla xəbər verir ki, bu barədə ölkənin təhlükəsizlik xidməti məlumat yayıb. Qeyd olunub ki, saxlanılan şəxs Odessa vilayətində həkim vəzifəsində fəaliyyət göstərib. Onun Ukrayna silahlı qüvvələrinin mövqeləri və hərbi obyektləri barədə qarşı tərəfə məlumat ötürdüyü aşkarlanıb. Onun barəsində Cinayət Məcəlləsinin 111 dövlətə xəyanət maddəsi ilə cinayət işi açılıb və məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İrəvanda sürməli ticarət mərkəzində baş verən partlayışda ölənlərin sayı 6-ya çatıb. Bu barədə Ermənistan Fövqəladə Hallar Nazirliyinin mətbuat katibi Hayk Kastanyan məlumat verib. O, 18 nəfərin taliyi barədə məlumat olmadığını, xəstəxanalarda isə 23 nəfərin müalicə aldığını bildirib. Hadisə ilə bağlı cinayət işi açılıb. Türkiyənin İstanbul şəhəri səhər saatlarından başlayaraq lisanın və daşqınların əsarətinə düşüb, yolları, küçələri su basıb, nəqliyyatın hərəkətində problemlər yaşanıb. Ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyi təbii fəlakətlə bağlı sakinlərə xəbərdarlıq edib. İstanbulda güclü yağışın davam edəcəyi gözlənilir. Sel, şimşək, dolu, vurulğan kimi hadisələrə qarşı tədbirli olmaq lazımdır deyə məlumatda bildirilir. Bundan başqa, ölkənin daha 17 vilayətinə leysan və daşqın xəbərdarlığı edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 16-sında Bakıda və Abşeron yarımadasında hava günəşli olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 40 dərəcəyə dək isti. Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42 dərəcəyə dək isti, dağlarda gecə 14-19, gündüz 26-31 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.